Bu gələn xarici vətəndaş da başa düşsün, görsün ki, əgər doğrudan da erməni millətçisi Azərbaycanın şəxsiyyətinin metaldan düzəldilmiş obrazını bugünə qoyubsa, onda deməli Xocalı düzdür. Və ən nəhayət, bugün Üzeyir Hacıbəyovundan Cəfər Cabbarlını tanımayan, ümumiyyətlə Molla Pənah Vaqifin kim olduğunu bilməyən, artıq Səməd Uğuna bəzən şərəfmağa başlayanlara cavab verə bilməyən o balaca uşağın valideyni ilə bərabər gəzəndə valideyn desin ki, bu Üzeyir Hacıbəyovdur. Bu bülbüldür. Buna tavandır, Azərbaycanın böyük şairəsidir, Şuşanın xan qızıdır. Şuşanın, buna da fasin bir çiçək qoysun. Mənə Mədəniyyət Nazirliyinin içəl bundan qabaq mətbuat xidməti üçün rəhbəri cavab verdi ki, vay əziz, heç niyə narahat olmayın siz, inşallah Şuşa geri alınanda biz aparıb onları orada yerləşdirəcəyik. Dedim, ay qurban sənə, qurt keçin nəyin yeyib. Hələ aparın bunu, qoyun ortalığa, ideoloji işinizi həyata keçirin, bu cəmaata təbliğatınızı aparın, Allah qorusa Şuşa geri alınanda bunları aparın, qoyun Şuşaya. Bunların da yerinə o Şuşanı biz alıb qaytaran mübariz, qəhrəman Azmur əskərinin simvalik obrazlarını qoyun. Niyə eləmirlər? Bunu mən deyirəm onun üçün. Çox doğrudur. Çox doğrudur. Bu ideologiyadır. Bu bir ikinci də ki, vətəndaşlıqdan danışırıq. Vətəni ucaldan vətəndaşdır. Vətəndaş öz vətənində özünü birinci dərəcəli insan saymalıdır, 55-ci dərəcəli deyil. Vətəndaş bilməlidir ki, əgər vətəndaş öz ölkəsində, onunla bir yerdə işləyən xarici vətəndaşdan 10 dəfə aşağı az maaş alırsa, artıq bunun vətəndaşlığı pozuldu. Hər şeydə nəzərət olmalıdır. Və vətəndaşlıq hissini artırmaq üçün vətəndaş, yenə deyirəm, öz ölkəsini, özünü birinci dərəcəli vətəndaş hesab eləməlidir ki, çünki ölkənin dar günündə nə bizim neftimizi çıxardıb aparan xaricilər, nə onların hesabına pullananlar getməyəcək orduya gedəcək. Azərbaycan vətəndaşı və mən bu mənada istəyərdim ki, bir balaca həm emosional duyğuları cil olmaq üçün bir vətəndaş şəhərlər şeyini oxuyam. Ruhu öldürmək olmaz, Vahid müəllim. İnsan ümumiyyətlə, mənəvi aləminə sədaqəti onu həmişə qoruyur. Bu, şəxsi həyatda da belədir, şəxsi istəyərlərdə də belədir, vətəndaşlıq mövqeyində də belədir və sənətdə də belədir. Şeirinizi dinləyək, bəli. Vətəndaş şəhərlər. Olsa da hər zaman elnə içişə, Ona dənli yerdə sət törübdülər. Taleydi, neynəsin balaca sərçə, arpa kəpəyində çox görübdülər. O qədər doğmadır, kövrək görkəmi, muğanlı, şirvanlı, qarabağlıdır. O da mən gündədir. Ölənə kimi xarabətəndirsə, ora bağlıdır. Sapantla vurular, ölər, qovrular, məclislər, saraylar yasaqlı yerdir. Əskər də, şəhid də. Sərçələr olar, ya kəpər durnalar fərarilərdir. Sərçə tələbi də, özü də kiçik. Vəfalı qəlbini duyan olmayıb, ədəsi pırıltı, hədəsi cik-cik. Odur ki, sərçəni sayan olmayıb. Baharda qayıdar, payızda gələr. Durnalar qonaqdır, gəlib gedəcək. Vətən çəpərinə sadiq sərçələr çəpərlər dibində ölüb gedəcək. Binəsi kollarda, vətən daşında, Nə mülkü, nə gölü, nə adası var. Amma ki, köçəri qaranquşun da insana şəriklik iddiası var. Bizlərlə birlikdə gülü bağlayan, bu yurdun balaca sərçələridir, bəlkə də sərçəni cılız saxlayan millət təsibidir, torpaq dərdidir. Bir döyüş şeypuru çalınıcadan canını verməyə görün kim gedir. Sərçə taleyini yaşayan insan, talihsiz yaşayan sərçə kim?
Səhnənin astanasında şəkil dəyişmərəm, pərdə salmaram. Çünki bu məhəbbət tamaşasında daha nə sən varsan, nə də mən varam. İndi yaşayırıq xatirələrdə, çoxu elə bilər ölüb bitmişik. Yarımçıq qalsa da sonuncu pərdə alqışsız, filansız çıxıb getmişik. Tale özü etdi düzəlişləri, əlimiz haçansa üzüləsi idi. Salonda hər kəsin öz dərdi sərbi eşq ikimizin faciəsi idi. Səhnə dünya boyda, tamaşa qısa, bir də baxıb gördü yaralanmışıq. Sən məni, mən səni unuduruqsa, nə fərqi yadlarda nə cür qalmışıq. Səhnədə ikimiz bir də ki söyüd, O da ki, bir dilsiz şahit kimi idi, coşan alqışların verdiyi öyüd, həm kövrək, həm də ki, səksəkəli idi. Sükutdan az qaldı, dirəklər ısına, bəlkə dağılmışdı, görə bilmədik. Kiminsə havalı bağırtısına sonuncu pərdədə tab gətirmədik. Dayandım səhnənin astanasında, işıqlar qapanıb, səs açıq qalıb. Bəlkə bu məhəbbət tamaşası da bir dəli haraydan yarımçıq qalır. Tutaq şəkillərin oda atıldı. Ömrümə saldığın izini neynim? Dəyərə dəyməzə eşqim satıldı. Aldanma yalvaran səsimi neynim? Sən də kəşf elədim. Eş dünyasını, duydum əzabların hər əzasını, ürək özü verər öz cəzasını, gözlərdən saldığın gözümü neyin? Keçdin payızımdan, keçdin yazımdan, keçdin ədalarla, keçdin nazından, sənin ucubatından, əzablarımdan altında solduğum üzümü neyinim? Yandım, ömürdən də ocaq çatıldı. İçimdə yurt çalan düşmən tutuldu, sevgin daha küldü, çölə atıldı, özümü göynədən közümü neyni? Nə dön, nə belə, beləcə qalaq, ömürlük bəsimdir bu tər şapalaq, sən lillər altına çəkilən bulaq,
Daşların sıyıran dizimine inim. Hayat üzümüze herden ağ olur. Eşkte uduzan da herden sağ olur. Xəyanət keçilməz bir günah olur. Səni bağışlasam özümü neyim?